ən doğru, ən operativ xəbərlər Orxan Şirinlinin təqdimatında Show TV Xəbərdə. İyulun 1-dən toy, nişan, ad günləri kimi mərasimlərin keçirilməsinə icazə verilir. Xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə Nazirlər Kabinetinin qərarında dəyişiklik edilib. Qeyd edilir ki, son aylarda COVID-19 infeksiyasına yoluxma hallarının sayında əhəmiyyətli azalma müşahidə edilir. Buna görə də Nazirlər Kabineti yanında operativ qərargah 2021-ci il iyunun 1-dən aşağıda göstərilən şərtlər nəzərə alınmaqla şənlik mərasimlərinin toy, nişan və ad günləri kimi tədbirlərin keçirilməsinə icazə verilməsi haqqında qərar verib. 50 nəfərdən 150 nəfərə qədər şəxslərin iştirakı ilə təşkil olunan şənlik mərasimlərinə münasibətdə yaşı 18-dən yuxarı olan bütün şəxslərin iştirakına yalnız COVID-19-a qarşı tam peyvənd olunması və ya COVID-19-dan sağalaraq immunitetə malik olması barədə təsdiq edici sənədin olduğu halda icazə verilir. Şənlik mərasimlərində iştirak edən qonaqlar üçün tənəffüs yollarını qoruyan fərdi vasitələrdən məcburi istifadə tələbi ləğv edilir. Şənlik mərasimlərinin təşkili və keçirilməsi zamanı karantin rejiminin qaydalarına əməl edilməsi ilə bağlı şənlik və məkan sahibi arasında müştərək məsuliyyət barədə iltizamnamə imzalanmalıdır. Müəyyən olunmuş tələblərin pozulması hallarına görə məkan və şənlik sahibi birgə cavabdehlik daşıyacaqlar. Şənlik mərasimlərində xidmət göstərən heyətin tibbi maskadan, əlcəklərdən və digər fərdi qoruyucu vasitələrdən istifadə etməsi də məcburidir. Bu qayda xüsusi karantin rejiminin müddətinin uzadılması və bəzi məhdudiyyətlərin aradan qaldırılması ilə bağlı tədbirlər barədə Nazirlər Kabinetinin qərarına edilən dəyişiklikdə öz əksini tapıb. Qərarda həmçinin bildirilir ki, şənlik mərasimi keçirən məkanın və müəssisənin sahibi həmin obyekt daxilində fəaliyyət göstərən tədbir zalları, onların tutumu və çalışan işçi heyət barədə, habelə şənlik mərasiminin keçirilməsi tarixində ən az 5 gün qalmış başlama və bitmə vaxtı, mərasimin keçirilmə tarixi, qonaq sayı haqqında məlumatları icazə egov.az portalına daxil etməlidir.